Ukrayna hərbiçiləri ön cəbhədə sığınacaq kimi xüsusi metal çənlərdən istifadə edəcəklər. Ukraynanın metallurgiya şirkəti cəbhədə vuruşan Ukrayna əskərlərinin təhlükəsizliyi və rahatlığını təmin eləmək üçün xüsusi sığınacaqlar düzəltməyə başlayıb. Reuters'in məlumatına görə Metinvest şirkəti bu layihəni Ukraynanın silahlı qüvvələri ilə birgə həyata keçirir. Bu metal sığınacaqlar 6 çarpayı, odun sobası, silah və sursat üçün xüsusi bölmə ilə təchiz olunub. Prevaha danoy sprudy v tomu, şo osobovy sklad. Bu konstruksiyanın üstünlüyü ondan ibarətdir ki, şəxsi heyət daha təhlükəsiz şəraitdə olur. Çünki atəş zamanı bu metal çənə heç nə olmur. Metalın qalınlığı heyəti qoruyur. Bu sığınacaqların üstünlüyü həm də ondadır ki, onları ön cəbhədəki səngərlərdə gizlətmək olur. Bu sığınacaq hərbiçilərin onu səngərdə basdırması və üstünü ağızla örtə bilməsi üçün belə düzəldilib. Bu, 152 mm-lik artilleriya mərmisinə tab gətirə bilən qoruyucu konstruksiyadır. Mironenko'nun sözlərinə görə artıq 90-a yaxın belə sığınacaq hazırlanaraq orduya təhvil verilib. Şirkət rəhbərliyi deyir ki, ayda 30-50 arası belə sığınacaq istehsal edə bilərlər. Rusiya 2022-ci il fevralın 24-də Ukraynaya hücum edib. Bu müddət ərzində ölkənin bir sıra şəhər və qəsəbələri dağıdılıb, minlərlə adam həlak olub, milyonlarla insan ölkədən qaçqın düşüb. Hazırda Ukraynanın cənub-şərqində ağır döyüşlər gedir.